Hər gün ən son xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Rəqqasa Fatimə Fətəliyevanın dediklərinə şairə Nazilə Səfərli cavab verib. O, Fatiməni məhkəməyə hədələyib. Nazilə bildirib ki, ya Rəqqasa üzr istəməlidir, ya da onu məhkəməyə verəcək. Güvənçənci ildən onun mağazasından Ərəb paltarları götürmüşəm. 2000-ci ildə 1 yaşında oğlum var idi. Heç bir toyə getmirdim ifdar qadın edim 2005-ci ildən yuxarıdirsə toyda tamata qismində çıxış edirdim o kostyuma ehtiyacım ola bilməzdi xına ayaq deyə 2013-cü illərdə getmişəm Fatimənin xonça mağazası var idi geyimləri kirayə verirdi biz də orada komandamız üçün paltarlar götürürdük Fatimənin oriental rəqs etdiyini indi bilmişəm mən hər zaman hünərli bir qadın olmuşam arıq olmamışam Fatimənin paltarları mənə necə olacaq Biz məclisə gələndə 8 oriental rəqs geyimi lazımdı. Hərəsini bir rəqqasədən alsaq, arxamızca deyəcəklər: "Hara gətirdi? Fatimə, sən məhkəmə predmeti olan şərəf və ləyaqətinin alçaldılmasını dilinə gətirdin. Mən əskər, məlumanəsiyam. Uşaqlarımın pis vərdişləri yoxdur. El oğlanlarının anası gedib gizlincə ayıntal oynamaz. Sənin sözünə inanan, sən ağlıda olan insanlar olar. Bütün allarda üzr istəməlisən." özünə çəki düzən ver elə instagramdan üzr istə ya da ki diliklərini sübut et səndən kostyum götürmüşəmsə hansı sənin çəkin diriyin ili yadına sal. Həmin elin vergi hesabına yer gör. Niçə vermirsən? Sən nə iş gördün Fatime? Bir əskər anasına dil uzatdın. Oğlumu əskər göndərdim deyib bağırmamışam. Orduya oğul verməmişəm ki, burada kimsə mənə əxlaq dili uzatsın. Əskər anasını bu ölkə qoruya bilmirsə, rəqqasələr dil uzadırsa olmaz. Dövlətin qanunu və məhkəməsi var. Gələrsən ora. 28 marta qədər məhkəmələr bağlıdır. Martın 28-də doğum günü keçirirsən. Hə üncünü sənə hədiyyə məhkəmə olacaq. O günə qədər də üzr istəmək şansın var. Elə də belə də üzr istəyəcəksən deyə Nazilə səfərli bildirib. Qeyd edək ki, Rəqqasə ilə şair arasındakı qalmaqala Nazilənin sosial şəbəkədə yazdığı bir rəqqasə reklam etdiyi məkanların birinə zəng edib qışqıraraq deyib ki, bizi dəvət etmirsiniz. Kobud şairəni reklama dəvət edirsiniz. Əzizim, vaxtında bizim başımızda böyüyümüz olub Stolların üstündə göbəy rəqs etməyə icazə verməyiblər deyə incə qala bilməmişik, kubut qalmışıq. Demək istərdim ki, ağır ol, amma ağır olsan, dəngildəyi masalar qırlar. Bağışla, sözlər səbəb olub.